Göygöldə qanunsuz olaraq narkotik tərkibli bitki əkib becərən və saxlayan şəxs saxlanılıb. Rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayonun Balçılı kənd sakini 1955-ci il təvəllüdlü İlqar Əliyev şübhəli şəxs kimi saxlanılıb. Onun üzərinə baxış zamanı cibindən 45 qram qurudulmuş marixuana aşkar olunaraq götürülüb. Dindirilmə zamanı İlqar Əliyev yaşadığı evin həyətində də narkotik tərkibli bitkilər əkib becərdiyini, həmçinin kəndin yaxınlığında olan çaydan yabanı halda bitən çətənə kolları topladığını bildirir. Saxlanılan şəxsin evinə baxış zamanı bir neçə kisə qurudulmuş marixuana və xaşxaş toxumları aşkar olunaraq götürülüb. İlqar Əliyev bir ildir ki, narkotik tərkibli bitkilər əkib becərdiyini deyib. Faktla bağlı Göygöl rayon polis şöbəsində cinayət işi açılıb araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Göygöl. Hələ bir yaxşı indi, hələ tələyəm, yaxşı. Hələ, mən sənin yaxşı sözlərinə görə deyəcəm qalmaq.